Salam, bir var dünya futbolu, bir də var Azərbaycan futbolu. Dünya futbolu dünya futbol maqnatlarının meydanıdır. Azərbaycan futbolu isə ancaq Azərbaycandır. Bizim futbolun heç kimə və eşinə daxili yoxdur. Biz uzun illərdir ki, bu oyunu belə oynayırıq. Bu gün Azərbaycan futbolunu təmsil edən Qaraqov futbol klubu dünya futbol maqnatlarının meydanlarında futbol dilində oynaya bilən yeganə Azərbaycan təmsilçisidir. Va pro şəbədən də bu klub bütün Azərbaycanın marağındadır. Mən bu kiçik şərhimdə Azərbaycan futbolunun ümumi mənzərəsindən, yerli futbolçuların motivasiyalarından və maraqlarından, klubların perspektivlərindən danışmaq fikrində deyiləm. Bu hamıya bəllidir. Mən sadəcə sizə onu demək istəyirəm ki, Qaraqov futbol klubunun Azərbaycanda keçirdiyi bütün oyunlar Azərbaycan xalqı üçün əsl bayramdır və belə bayramları hər gün təşkil eləmək təkcə Qaraqabax klubunun deyil, bütün Azərbaycan futbol rəhbərliyinin boynundon haqqıdır. Heç kəsdən gizlən deyil ki, ancaq Azərbaycanda bütün futbol klubları ölkənin futbolunu idarə edən qurum tərəfindən, yəni AFFA tərəfindən maliyyələşdirilir. Bütün dünya üçün əlbəttə ki, futbolu olan bu cür yanaşma çox maraqlıdır. Yarışı keçirən idarə görəsən hansı məntiqlə Və necə olur ki, bütün yarış iştirakçılarını hələ bir öz cibindən maliyyələşdirirdi. Onun istəyi nədir? Nədən büdcə pulunu futbol yarışlarına xərc edir? Əlbəttə ki, Azərbaycan dövləti bayrağını göydə dalğalandıracaq futbolun inkişafında maraqlıdır, amma peşəkar futbol klublarının yaranması, futbolun inkişafı və dünya səviyyəsinə yüksəlməsi təkcə dövlət marağı ilə deyil, eyni zamanda Bu işin peşəkar bilicilərinin də prosesi aktiv müdaxiləsi ilə tənzimlənməlidir. Əslində daha gözəl, dinc və arxayin dövrlərdə futbol bir idman növü idi, yarışmaydı və bu oyunun fiziki göstəriciləri ilə bərabər o zamanlar estetik dəyərləri də mövcud idi ki, milyonlarla tamaşaçının futbola marağı da daha çox elə bununla bağlı idi. Bu gün dünyada bizim haçansa yaşadığımız sosial bərabərlik zəminində idarə olunan iqtisadi yanaşma mexanizmləri artıq mövcud deyil. Estetik pul gətirmir. Kapitalizmin əxlağı nağd puldur. Bu səbəbdən futbolun da estetik dəyərləri, tamaşaçı marağı və sevgisi bir sıra futbol kapitalistləri üçün ancaq qazac mənbəyi, məkanı kimi gündəmdir. Bütün sahələr kimi bu gün futbol da dünyada kapital dəyərləri və münasibətləri ilə idarə olunur Azərbaycan landı. Biz sadəcə futbolu sevirik və sevinirik. Bəs Bütün dünyada futbol sevgisi necə oldu deyə soruşa bilərsiniz. Deyəcəm, sevgi insana birbaşa qazanc gətirmir deyə, bir estetik dəyər olaraq ancaq tamaşaçı təbəqəsində qalıb. Yerdə qalan nə varsa, bu gün daha çox kapital marağındadır. Azərbaycan futbolu bu baxımdan da zərarla mövcud olan nadir futbol şəkillənməsidir. Azərbaycanda futbolun sponsoru dövlətdir. Dövlətin və büdcənin vergiçilə tənzimləyən millətin isə futbolçularına yeganə əsləyi qazanılan uğurdur. Amma demək olmaz ki, biz futbolda böyük uğurlar əldə edə bilmişik. Futbolun idarə olunması da sözün açığı belə o qədər mükəmməl deyil. Bununla belə Qarağəvin hər bir oyunu Azərbaycanda sevinclə və sevgi ilə qarşılanır. Bu jest Azərbaycan xalqının ən əvvəl Qarağəv adına, sonra isə Qurbanovun futbol qoşununun olan təmənnasız sevgisidir. Biz bir xalq olaraq yaranandan kapital dəyərləri ilə yaşasaq da mənəvi və ruhani kodlarla sinəmizdə hələ də qorumaqdayıq belə bir xalqın bütün futbol klubları gərək qələbə qazana top sizdədir albu ki